Salamünaleyküm. Ahmet deyin, necə yaparız? Qardaş, bir dən başvuracağım. Şahmatı çıxardım. Şimdi olur. Neyse, ne belə? Gedirin deyin. Yok, benim için fark yok. Real Madrid de dünən pis uduzdu ya. Ajax 4'dan gol vurdu. Hollanda'da oca futbol yetişir. Yol keçməklə bak, keç də. Kardeş, məndə 100 manat olacaq, xırdan olacaq. Kardeş, yox, taksi adamım, məndə 100 manatla gəzir. Eş olay bir damağını koyuyorum. Hə, kardeşim, buyur. Saat gidiyor. Bu sayda Azərbaycanın sevgi duası, telli sazları. Sür, sür, sən də sür, sür. Sür, yol verim, sür. Görürsən. Bağlı maşını sürsən deyəcə üstümüzdən keç. Axşam oradayam da inşallah. Demişəm, Fariz də gələcək, Yusuf da. Hə, sür. Gidən, gidən. Qaybar, gidən gidəcəm. Qardaş, bağlı, gecə çıxırıq 5-10 manat pul işləyirik. Hə. Elə onda yarısı gedir zapçasda. Bu gün burasını düzəltdirirsən, sabah burası xərəb olur. Hə, sürülür axı gün ərzində dayanmır da maşın. Bu şirkətə də qoşulandan bax ki. Bunu düşürdürsən oradan zakaz gəlir. Onu düşürdürsən buradan zakaz gəlir. Gözəl bir dənə taksiyə yığmışam. Şərəfsiz, mən Allahdır. İnanırsan düz yarım saat gözlədim atmayamıyordum. Var ha, var elə sürücülər var. Özün atmayın ver. Yo, mən vermirəm. Mən bayaq oradaydım, indi uzaqlaşmışam. Kimə istəyirsən yığ. Buradan dönürük də. Oy da, S-klasa var bir dənə. Buradan dönürük qardaş. Hə, buradan. Salam Mələk qardaş. 3 manatlıq vurarsan da. 90 ki, hə. Çox sağ ol qardaş. Sağ ol. Düzgün anlaşılmayım. Biz məktəbdə oxuyanda nə deyirdilər? Qırmızıda dayanırlar, sarıda hazırlaşırlar, yaşılda gedirlər. Mənə dünyanın heç bir yerində sarıda heç kim hazırlaşmır. Arxada siqaret çəkmək olar. Arxada yox, ey xanım. İstəsiz saxlayım, düşün, çəkin. Aa, bilmirəm. Saxlayım. Yox, yox, sürdüm. Arxada sidən yanır, deşik zad olur, sonra nə bilmir. Arxada icazə vermirəm. Hə, okey. Qardaş, üzr istəyirəm. Beyzin işığı üçün sarı yanır. Bir dənə zapraq yedəysək olar. Olar, olar. Allah razı olsun. Buyur, qardaş. Gözlə, mən baxıram, deyəcəm sənə. Gözlə. Biraz siz dala durun, mən gözlə, gözlə, mən deyəcəm sənə. Gözlə. Biraz dala durun, qardaş. Siz yavaş yavaş bırak. Bırak, bırak, bırak. Qardaş, biraz dala dur, mən özüm görəcəm. Allah qurban olum, 40 ildir maşın sürüyü, deyirsən buradan keçən mərə. Nə sancı sürürəm də, nədir? Nədir? Bax, bu hələ bir gəlin apardı, siqnallara bax. Şumakıda o sənə də gedə bilər, ha? Düz yet buradan sağ ol. Allah çöpək. Sən Allah yol ver, qoy bir keçsin. Məlum Azar. Get. Vuruf camatın balasını bədbəxt eləyəsən. Bağışlayı qardaş, biraz əsəbləşdim. Salam Mələk qardaş. Dediyiniz yerdəyəm ha. Sizdə kartdır. Zəhmət olmasa ləğv eləyin də kartdırsa. Kartdırsa ləğv eləyin. Qardaş, bu taksi işidir, sən başına dönəm. Avarası da minir, oxuyanı da minir, institut oxumayanı da minir, banditi də minir, qulduru da minir. Başa düşsənmi? Yəni biz hər an ölümlə üzbözük. Qardaşımsan, biraz tez sür də, tərəsirə maxtı, başıma dönür. Qardaşım, tez sür deyəndə ki, görsən addım-addım gelir, ben eminim. Yola bağlı dən, qardaşımsan. Bilirəm, sən bacardığın qədər tez sür də, taksi eləmişik də bizdə. Nə bacaram, sürürəm də. Sən də sür də. Xanım, hansı balkon? Haranı işarələmsiz orada da deyanmışam. Bax, hansı balkon? Balkon nədir? Qardaş, siqaretindən olar bir dənə. Yox deyə qardaş, elə bayaq qutardı. Ay, bunlar qardaş, bayaq da birimirib, deyə qardaş, siqaretin ola bəlkə. Taksi şofiriyəm də, məndən siqaretin üç dilənirsən, al qoy da cibdə. Ay, heç nə qardaş, mən də gecə çıxdım ki, iş olar, işləyim, biraz evə pul gətirim, o da alınmadı. Yox, iş yox deyə, valla. Sən işləsən? Ay, heç nə, işlə, burad.
Allah çörəyi versin. Mən də etsin, qalxıram evə də yatım. Səhər çıxacaqmışım. Oldu, öpürəm. Müqayət ol özündən, sağ ol. Ah, nə dərdə düşdüm. Cavanlıqda mən çox gün görmədim. Bir-iki düşdüm.